52 yaşlı Zaqatala sakini ağacdan yıxılaraq dünyasını dəyişib. Hadisə rayonun Əliyabad qəsəbəsində baş verib. Belə ki, qəsəbə sakini 1967-ci il təvəllüdlü Əyyub Bayramov müxtəlif dərəcəli ağır bədən xəsarətləri ilə Zaqatala rayon mərkəzi xəstəxanasına daxil olub. Xəstə gəldikdə çox ağır vəziyyətdə idi, şokda idi. Xəstə reanimasiya şöbəsinə yerləşdirildi. İlk müdaxilədən sonra tomoqrama müayinəsinə göndərildi. Xəstənin döş qəfəsində çox ağır sınıqlar aşkar olurdu, ağciyər cırılmışdı. Müayinə zamanı onun yaşadığı kəndin ərazisində qoz ağacından yıxılaraq ağır xəsarətlər aldığı müəyyən edilib. Xəstəxananın reanimasiya şöbəsində müalicə alan Əyyub Bayramov dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.